vidyo da y-nin x-ə görə törəməsini tapmaq istəyirəm. y sinus üstü -1 x-ə bərabərdir. Həmşəki kimi videonu dayandırıb özünüz həll etməyə çalışın. Sizə 2 ipucu verəcəm. İlk ipucu belədir ki, sinusun tərsinin nə olduğunu bilmirik, amma sinusun törəməsini bilirik. Əgər necəsə bunu başqacə ifadə edə bilsəniz, onda dy/dx-ni tapa bilərsiniz. Unutmayın, məqsədimiz bunu tapmaqdır. Bu ifadənin x-a görə törəməsini tapmaq istəyirik. Fərz edirəm ki, artıq özünüz cəhd etdiniz. İndi birlikdə həll edək. Əgər y sinus x-in tərsidirsə, belə demək olar ki, sinus y bərabərdir x-a. İndi biraz tanış gələcək. Kir aşkar şəkildə verilmiş funksiyanın törəməsindən istifadə edə bilərik. Hər iki tərəfin x-ə görə törəməsini tapırıq. Sol tərəfin x-ə görə törəməsi və sağ tərəfin x-ə görə törəməsi. Sol tərəfdəki törəmə nə olacaq? Bunu zəncir qaydası ilə tapmaq olar. Sinus y-in y-ə görə törəməsi, yəni cos x vurulsun y-in x-ə görə törəməsinə, yəni dy/dx Sağ tərəfdə isə x-in x-ə görə törəməsi, yəni bir qalacaq dy/dx-i almaq üçün hər iki tərəfi cos y-ə böləcəm. Alırıq ki, dy/dx 1/cos y-ə bərabərdir. Hələ də kifayət etmir. Çünki hələ də y-ə görə törəməm var. Görək bunu x ilə başqacə ifadə etmək olar? Necə yazaq? Bilirik ki x sinus y-dir. Yenidən yazıram. x = sinus y. Məxlecdə olan ifadəni cosinus y-ə başqacür yazmaq olar. Trigonometrik eyniliklərdən istifadə edərək bunu sinus y-lə yazmaq olar. Ondan sonra asan olacaq. Çünki x sinus y-ə bərabərdir. Bunu necə edə bilərik? Trigonometrik əyilliklərdən bilirik ki, sinüs kvadratı y / kosinus kvadratı y 1-ə bərabərdir. Əgər kosinus y tapmaq istəyiriksə, onda sinüs kvadratı y-i hər iki tərəfdən çıxırıq. Kosinus kvadratı y bərabər olacaq 1 - sinüs kvadratı y yaxud kosinus y bərabər kök altında 1 - sinüs kvadratı y yazacağıq. Odur ki, bunu 1 böl kosinus y yerinə kök altında 1 - sinus kvadratı y yazacağıq. Niyə belə etdiyimizi anladınız? Sinus y elə x-ə bərabərdir. Gəlin bu yolla yazım ki, daha aydın olsun. Sinus y mötərizə kvadratı. Bilirik ki, bu x-ə bərabərdir. Onda bu 1/√1-sin(y) yerinə x yazmaq olar. 1-x² budur. sin(x)-in tərsinin x-ə görə törəməsi 1/√1-x²-a bərabərdir. Yəni əgər hər iki tərəfin x-ə görə törəməsini yazsanız, dy/dx bu ifadəyə bərabər olacaq. Yaxud da sin(x)-in tərsinin x-ə görə törəməsi 1 böl kök altında 1 - x kvadratına bərabərdir. Əgər xatırlamaqda çətinlik çəksəniz, onda bunu yenidən isbat edərək tapa bilərsiniz. Riyaziyyatı öyrənməyə davam etdikcə görəcəksiniz ki, bunu əzbərdən bilmək yaxşıdır. Hardasa sinüs x-in tərsinin törəməsini gördükdə birbaşa yaza bilərsiniz.